dəqiqə. Məhəbbət Emir xanım. Bey, hal-hazırda Afaq Bəşir qızı bizim sevimli, böyük sənətkarımız. Gözəl böyük sənətkarımız. Əsil ana, əsil qadın, zəhmətkeş insan. O, Bahram, 100% bilirəm ki, daha dayana bilməyib. Daha dayana bilməyib. Xoş gördük, Afaq xanım. Salam, salam. Hamını salamlayıram. Bu verilişi... Alqışlar sizin üçün. Bax, hamı alqışlayır sizi. Çox sağ olsunlar. Bütün ekspertləri salamlayıram. Və sənə fiziki güc arzulayıram. Bundan da artıq səbir hazırda arzulayıram. Mənim kimi səbirli adam əgər dözə bilmədimsə də, bağışla sən Allah bağışla. Yine mən artıq sənə zəng elədim ki, xoş gedəm, qurban olun, səndən xahiş edirəm. O kadını götür efirdən. Çox xahiş edirəm səndən. Hansını? Gülxanımı çıxardım efirdən. Gülxanımı, Gülxanımı. Ne üçün? Yəni çıxart deyirəm, götürüb atma. Yox. Yox, ata bilmərəm, heç gücüm çatma. Yox, şey qurban olum sənə. Azərbaycan xalqı deysin sənin alimentin başı var. Kül sənin başı var, bayram sən mənə layiq görürsən, mən onun qabağında alçalmaram filan, atısı gəlir, onda kimisini də gətirsin. Ay qızım, dün əlləri atı, onun diri söz tutmadı ki, sənə bir düşün ki, ya öl, ya qal. Sən kimin atasına lağ eləyirsən? Mənim uşaqlarım, yəni Azərbaycan xalqının qızları, qadınları bu qızdan tərbiyə göstərə bilməzdir, Allah beləməsin. Allah eləməsin. İkinciyə qalan yerdə də ki, xoş qədər, iki gün idi sənə qurban. İki gün idi qız gəlirdi, verdi, üçüncü gün restorandaydı. Sən nə gözləyirsən bundan? Mən bayrama şəxsən, baxmayaraq ki, bax, indi sən bilirsən mənim də. Amma mən bayrama, bax, icra başçısından tutmuş. Qubanın da icra başından, Şabranın da, bəli, Şabranın da, oralar hamısı mənim həmyerlilərimdir. Mən onların xasiyyətinə bələdəm. O Gülxanım kimə də desə, mənə deyə bilməz ki, o niyə Şabrana qayıtmır. Bildiniz? Bəli. Bəli, xanıman, çox üzr istəyirəm. Günas xanım. Xanım, çox sağ olun. Allah sizə can sağlığı versin. Ondan sonra Emirə, Allah ona da can sağlığı versin. Ha, Gülnaz xanım, yox, Gülnaz xanım deyir, Gülxanıma ev verilsin. Siz Gülayə xanımı dediniz. Yox, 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 yox. Gülnaz xanım 360 dərəcə fırladı öz adına. Gülnaz xanım ilə qadın deyildi. Bütün onun iradları bildirirdi. Bir günlər Gülnaz xanım, 3 gündür, 4 gündür. Uşaqlara görə eləyir. Gülnaz xanımın ürəyi, ümumiyyətlə heyvan sevər insanlar, Afaq xanım. Gülxanım çox gözəl bilir ki, Bakı şəhərində 500 manata dolanmaq olmaq. 3 dənə uşaqla bir yerdə evi də kvartrant almaqla. İkinciyə qalan yerdə heç nə demirəm. Həcidə mənim balam, kimdir tanımam, o da mənim oğlum. Çox sağ olsun. Verib ona 500 manat maaşı. 700 manat verib, 700. 700 manat. İndi, xoş qədəm, sən mənlə bərabər bu həyatda sürünmüşük, durmuşuq. Dizlərimizi bərkidib təzdən yerimişik daşlıqlarda. Elədir, elədir. Elədir, elədir. İndi qalsın Bakıda. Düzəltdin işi verir qurban sənə. Düzəltmişsən. O ki, deyirəm, mənim dalımda xoş qədən dayanmayıb. Onun dalında xoş qədən dayanmayıb. Dayanmayıbdır. Qoy geçsin, 700 manatla uşaqlarını da gətirsin Bakıya. İndi o Bakıda baş çıxarsın. Əsas odur. O tapaşkilərlə, o ayaqlarla. Var olun, böyük sənətkarımız. Bakıda şey çıxarsın. Baş çıxarsın. Bura Bakıdır. İndi o eləncəsin, başqasın, görəm neyinəcə. Hər gün bir paltarda, bir qolbağda, öz ona başa salın ki, o sığdalar hər paltarla getmir. Onu alıda bir belinə salsın, fırlatsın. Qutardı, xaric eləm səndən, əsəblərimiz dözmür. Uşaqlarımızın tərbiyyəsi pozulur, uşaqlarımızın, onsuz da pis gündəyik. Çox xahiş edirəm səndən, xoş qədər. Sən mənim bacımsan, canımsan, çox xahiş edirəm səndən. O qızı oradan göstər günə. Bütün əsəblərimiz sarıma çəkildi. Afaq xan, çox təşəkkür edirəm. Sağ olun, çox sağ olun, çox danışdım. Siz əsəbiniz üçün də xahiş edirəm. Qəti əsəbləşmək olmaz sizə. Siz bizim üçün çox lazımlı və dəyərli sənətkarımızsınız. Amma siz bir şey bilirsiniz ki, məni tanıyan biri kimi bilirsiniz ki, mən
hər zaman uşaqların tərəfində olmuşam. Əslində Gülnaz xanım da, mən də, Gül xanım yox, üç uşağın taleyindən narahatıq. Biz, mən sizə indi açıb deyirəm, rast siz zəng elədiniz, rast siz mənə bu sözləri dediniz, mən də bunun cavabını verim sizə. Uşaqlar yara töküb. Uşaqlar orada pis vəziyyətdə, ay Afaq xanım. Necə yara tökməsin? Xoşqədə necə yara tökməsin? Qurban sənə. Ana qurbanı, gör, ananın yarası var bilirəm. Mən, mən... Niyə şeyləm? Bayram uşaq saxlayan da ama saxlayır. Bax, mənim, bax, gördünüz, mən ona görə istəyirəm ki, uşaqlar ananın yanına gəlsin. O körpə uşaq başdan ayağa yara tökür, ay Afaq xanım. Gül xanım uşaq saxlamayacaq. Gülxanım hələ gözünü saxlayır. Onları mən elə təmiz saxlayırdım ki, inanırsın, özünü hə, özünü hə. 15 gündür sən etmədəsən, bir dənə başıma tüp çıxmayıb. Hə, özünə baxırsan. Amma uşaqlara yox, sən uşağa baxmayırsan, uşaq bu tezliyinə gələ dökməzdi. Qutardı.